öyrədirik, öyrədə öyrədə həm də özümüz də öyrənirik. Bugün də bir balaca oyun oynayıb uşaqları başa düşməyi öyrənəcəyik. Bugün bizimlə bir balaca oyun oynayacaq. Oyunçular artıq buradadır. Xoş gəlmişsiniz hər biriniz. Komandalar məlumdur. Ebidi Malik Firuzə ilə yarışacaq. Bir komandada Pərvin Abiyeva DJ Çina ilə yarışacaq. Komanda yoldaşlarınıza razısınız? Hələ ki, əla. Hələ ki, hələ oyuna başlamamışıq, hələ ki, razısınız. Mən çox razıyam, çünki bizim Firo ilə artıq bir komandada olmaq təcrübəmiz var. Ya siz yaxşı yarışırsınız, mən şahidəm. Amma ilk olaraq istəyirəm sizin uşaqlığınız haqqında kiçicə bir məlumat verim. Sizi bütün tamaşaçılar çox yaxşı tanıyır, amma uşaqlığınızdan məlumatları var ya yox, onu bilmirəm. Mən durum gedeyim indi də. İndi məlumat verək, görək də sonu necə olacaq. İlk olaraq başlayaq Malikdən. Uşaqlıqda Kalantarik ləqəbi ilə çağırılıb. Kalantarik, Kalantarik. Familiyam Kələntərlidir, o vaxtı, sovet vaxtında mənə Kalantarik deyirdim. Hə, Kalantarik. Kalantarik, salam, ne deyirsən? İt, pişik və velosiped arzuluyub, amma bu arzusuna 40 yaşında çatıb. Bəli, bəli, çoxdanın arzusu idi, yəni valideynlərim almayıb, nə velosiped, nə it, nə pişik. İstəmirdilər, mən də böyüdüm, böyüdüm, 40 yaşımda hamısını aldım özünə. Öz arzularını özün həyata keçirdim. Bəli, qurdumu öldürdüm. Geçək Firuzəyə. Fira uşaqda nadinc biri olub, tez-tez dalaşıb, məktəb dəyişib, tez-tez dalaşdığına görə balıq, bayquş, meymun saxlayıb hətta Fira. Fira, məlumatları oxuyanda elə bilirəm, hansısa bir oğlan haqqında məlumatları oxuyuram. Yəni, dalaşdığına görə məktəb dəyişmək nə deməkdir? 7 yoxsa 8 məktəb dəyişmişəm, indiyə kimi xatırlayıram. Hətta anam məktəbə gələn zaman, axır bir dəfə elə yorulmuşdu ki, biologiya müəllimi oğlunu döymüşdüm, özü 3 sinif məndən yuxarı oxuyurdu. Axır bir dəfə qayıtdı hissindən ki, döyə bilirsiniz, döyün də bu qızı. Yəni, məni bura daha çağırmayın. Keçək Pərvinin uşaqlığından danışaq. Pərvin uşaq vaxtında Pərvini Pəpiş deyə çağırıblar. Pəpiş. Məşhur olmaq istəyib uşaq vaxtında və məşhur olub da arzusuna çatıb. Pəpi adında it saxlayıb Pərvin. Uşaqlıqda saxlamışsan idi, yoxsa indi? Pəpi indi var, yaşayır. Hə, indi. 4 ildə artıq saxlarım, amma belə çox heyvanlar saxlamışam. Heyvan sevərəm, ümumiyyətlə. Uşaq vaxtından da heyvan saxlamışam. Pərvin uşaqlıqda oğlanı oxşayır. Hə, hə, mama məncə özü kəsirdi saçımı. Qoyurdu məni, 30-durdu, saçımı kəsirdi, dedi ki, çünki oğlan kimi olmuşam məndə, Fira kimi. Hə, sakit uşaq oxşamışam. Ancaq davalar, döyüşlər, qırğınlar, belə idi. Bugünkü qızlarımız döyüşkən qızlardır. Yəqin ki, oyun da belə deyim də, sakit olmayacaq, sakit keçməyəcək. Çina haqqında məlumat verim. Uşaqlıqda tək başına traktora minib. Allah, bu necə? Çox şirin uşaq olub. Çina bu şirin oğlan ardı. Traktora minib, qapını bağlayandan sonra traktorun qapısını aça bilməyib və bütün düymələri sıxıb, axıda traktora işə salıb. İşə salınıb. İşə salınıb, koda düşüb, gedib, çay üzərinə gedib. Axırı nə oldu? Bütün kəndi ayağa qaldırmışam, bütün babam gir, hamısı qaça-qaça axıda saxladılar. Amma çaya kimi çatdım. Bax, indi oyunda burada sizə nə rus dili, nə ingilis dili, nə fransız dili köməyinizə çatmayacaq. Oyuna artıq başlamalıyıq, amma oyuna hansı komanda birinci başlayacaq, onu müəyyən eləmək lazımdır. Buna görə mən sizə bir sual səsləndirəcəm. Sualın cavabını bildiyinizi anladığınız anda qarşınıza düymə var. O düyməni basırsınız. Və sualın cavabını səsləndirirsiniz. Amma əlləriniz xahiş edirəm. Düymədən uzaqlaşdıraq. Pərvin aşağı. Aşağı. Çox yaxına gəlmişsiniz. Siz bir cığallar. Siz gör, nə qədər rahat oturmuşuq. O qədər rahatıq biz. Hazırsınız? Sualı səsləndirirəm. Utandığından yerin dibinə girən quş. Quşun adını bilirəm. Bizimki yanmadı. Bizimki yanmadı. Anam həmişə o misalı gətirir. Ayda, ayda, ayda. Anam da güləcək mənə bu dəqiqə. Utandığından. Ay, sabah başını sallarsan. Strauss. Demə, desən. Azərbaycan cümə tapmalıyıq da. Strauss. Strauss, Strauss. Azərbaycan dilə zəhmət olmasa. Uşaqlar başqa dilə cavab verəndə biz qəbul edirik. Mənim anam onun adını deyirəm mənə. Cavab verəndə yox. Anacan, sən bu dəqiqə mənə lazımsan. Necə deyirsən? Azərbaycan dilində xahiş edirəm. Sakit dur. Ayda. Alınmadı uşaqlar. Düyməni birinci basmaqdan deyil və rus dilində cavabı qəbul eləmirik. Dəvə quşu. Dəvə quşu. Ayda. Ayda. Yasif də. Bəli, oyuna ilk olaraq Pərvin və Çina başlayacaq. Şərtlərimizdən tanış olmaq məqamıdır. Birinci turumuz tap-tapmaca adlanır. Yarışmayı siz başlayırsınız Pərvin və Çina. Tap-tapmaca turunun qaydalarını bizə uşaqlar izah eləyəcəklər. Qulaq asaq görək qaydalarımız nədir? İndi sizdən bir oyun oynayacaq. 58, 9, 60. 58, 59, 60 saniyə. Yox, yox, düz bir dəqiqə vaxtınız var. Kəmali bizim verdiyimiz sualları səsləndirəcək. Siz də cavab tapmalısınız.
Elə bir tapmaca tapırsınız. Axırda kim çox söz tapsa, onu xal qazanacaq. Bərabər olsa, xal yarım bölünəcək. Elə də çətin suallar deyil, qorxmayın. Biraz uşaq kimi fikirləşmək lazımdır. Biraz uşaqları anlamaq lazımdır. Suallara düzgün cavab vermək üçün. 60 saniyə vaxtınız var. Vaxt getdi. Ayağı yoxdur, qaça bilir. Şirindir, yemək olmur. Top. Pas deyə bilərsiniz. Pas. Sudan, torpaqdan çıxır, yeməyimizə dad qatır. Duz. Burada deyirik, orada eşidilir. Burada deyirik, orada eşidilir. Bas. Qolları var, başı yox. Gözləri var, qaşı yox. Bas, bas. O böyük bir kamazı belə tək əli ilə saxlaya bilir. Nə? O böyük bir kamazı belə tək əli ilə saxlaya bilir. Evakuator nə bilir? Bas. Kran, bas. Biz gülsək gülər, ağlasaq ağlayar. Çantalarda da olur. Çantalarda olur. Çox vaxt qızarın. Güzgü, ayna. Günəşlə düşməndilər, ay ilə dost. Günəşlə düşmən. Ayna. Ayna dost. Günəşlə düşməndir, ayna dost. Bas, bas. Milli spinner. Ha? Spinner, milli spinner. Təşbəy. Aha. Ağzı var, odun udur. Ağzı var, odun udur. Oca, soba. Aha. Sobaydı, bəli. Yəqin ki, bu cavab son sayında səslərdə qəbul olunur. Qəbul olunur da soba son sayında. Bəli, bəli. Son sayında dediyiniz söz qəbul olundu soba. Növbəti komanda sizin vaxtınızdır. Siz yarışacaqsınız. 60 saniyə sizin üçün də var. Sualları səsləndirdiyim anda vaxt gedəcək. Cavab verəməsinlər. Vaxt getdi. Bağbanda, dərzidə, bərbərdə olur. Keçən qayçı. 8 rəqəmi yıxılıb. 7. 8 rəqəmi yıxılıb. Paslaya bilərsiniz. Nədir, bir şey var, sonsuzluq. Aha, bütün dünyanın başına dönür. Günəş. Günəş. Bütün dünyanın başına dönür. Paslaya bilərsiniz. Pas. Gəmidə və futbolda olan yüksək rütbəli adam. Kapitan. Balaca olanda 3 təkər olur, böyüyəndə 2. Yusufiyyət. Biz əlimizdə tuturuq, o da üstümüzə kölgə tutur. Kətir. Evi var, adresi yoxdur. Çıbağa. 3 heycalıdır. İçində 26 hərif var. Pas. Balaca-balaca dişləri var, saçımıza tumarlayır. Daraq. İçi boşluğu, çölü dolu. Onu vururlar. Günahı yoxdur. Spiçka, kibrit. Yox. Pas deyə bilərsiniz. Pas. Naxşa bürünür, yerdə sürünür. İlan. Yox. Naxşa bürünür, yerdə sürünür. Basa. Yəni. Naxşa bürünür, yerdə sürünür. Naxşa bürünür, yerdə sürünür. Naxşa bürünür, yerdə sürünür. Xalça. Bəli, xalça. Pərvin və Çina 4 söz düzgün səsləndirdiniz. Bunlar da 6 qıcətən. 7-8 olacaq. Malik və Fira 7 söz. 7 söz, 2 dənə də pas sözü. 2 dənə də pas sözü o sayılmadığına görə elə 7 söz və 10 xal tap-tapmanca turunda sizin hesabınıza yazıldı. Təbrik edirik. Alqışlaya bilərsiniz rəqib komandan. Zəhmət olmasın, zəhmət olmasın. Zəhmət olmasın, alqışlaya bilərsiniz. Və biz keçirik növbəti oyuna. Növbəti turumuz izahat adlanır. Uşaq dilini anlamağı bacarsanız, bu turda qalib gələ bilərsiniz. Hal-hazırda izahat turunun izahatına qulaq asacaq. Onu izahatın uşaqlar verəcək, çünki onlar hazır. Keçən növbət oyuna. Bu dəfə vaxt yoxdur. Çünki biz danışdıq. İndi sözləri izah edəcək. Siz də tapacaqsınız. Birincidən tapsaq 15. İkincidən tapsanız 10. Üçüncüdən tapsanız 5 xal qazanacaqsınız. Sizə uşaqlar bir söz izah eləyəcəklər. Təbii ki, qalib komandadan başlayacaq. Birinci turun qalibi Malik və Firuzə olduğuna görə ilk söz sizə izah olunacaq. Cığallar, baxın. Bir söz... Və təcrübə toplayın. Kira, diqqətli ol. İlk sözün izahatı səslənsin. Yaxşı-yaxşı qulaq asın ki, birincidən 15 xalı qazana biləsiniz. Bir nəfər saqqallı, başına babaq olan adam var. O həm riyaziyyətçidir, həm mühəndisdir. Həm ixtiraçı, həm heykəltaraş, həm rəssam, həm də ki, meymardır. Bir gün yaşadığı ölkədən başqa bir ölkəyə köçür. Bu, sizin tapmaq olduğunuz şeyi də özünlə götürür. Sonra onu itirir. Axtarırlar, axtarırlar, təzdən tapırlar. Siz də tapın görüm, o nədir?
Bəzən bu uşaqlar bir hadisə qurublar. İnsan evdən çıxır, gedir. Gedən zaman səyahətə gedirsə, bəlkə özü ilə kompas aparıb. Əgər yolu ya, tapmaq üçün. O dedi ki, o rəssamdır, həm heykəl tarafçı, həm nə bilim, mühəndisdir və s. Onları elə belə deməyib axı. Bir də deyir ki, saqqallıdır. Bəlkə daraq, darağı, ya, saqqal darağı, nə bilim. Əslində uşaqlar üçün uşaqda baban həmişə soruşanda deyirlər ki, vəzifələri bilinmir axı. Ola bilər bəs saqqal da çıxıb digər ölkəyə gedib ya hədiyyəsini unudub, hədiyyəsini itirib. Hədiyyə. Və yaxud da ki, nə bilim, bu ceyranları ilə gedirək, onlardan birini itirib. Uşaqların düşüncəsini fikirləşmək istəyirəmi, nə ola bilər? Eynək nə ola bilər? Eynək ola bilər. Eynək. Yox, cavab eynək deyil, ona görə biz 10 xallıq izahata qulaq asmalıyıq. Birinci izahatda deyilənmə və mənim dediklərimi birləşdirsəz, çox rahat tapa bilərsiniz. Ayaqları yoxdur, amma əlləri var. Oturub bizə baxır, gülümsəməyi çox məşhurdur. Hər onun haqqında bir şey deyir. Onun üçün kitab yazanlar da var. Sirrini hər də tapa bilmirlər. Bir sirri var, yoxsa yox, o da heç bilinmir. İnsanlar onunla şəkil çəkdirirlər. Sizcə söhbət nədən gedir? Eləməyin. Rəqib komandadır. Ola bilər də. Deyən, kim cavab verir? Yox, deyirəm ki, kömək eləməyin. Artıq Çinə variant səsləndirməyə cəhd edirlər. Məncə fotokamera ola bilər, insanlar oyuna şəkil çəkirlər. Fotokamera ola bilər. Ayaqları yoxdur, pastanı bizə baxır. Bizə baxır, fotokamera. Fotokamera amma oyuna şəkil çəkdir. Amma bir də başlamış ki, bu götürüb, yaxşı, o saqqallı kişi bunu götürüb aparıb özü ilə. Niyə itirib, niyə tapıb? Fotoqrafdır da. Fotoaparat. Fotoaparat deyək. Deyil. Dedik, fotoaparat. Deyil. 5 xallıq zahat gəlsin. Of. Mən elə izah eləyəcəm ki, tapacaqsınız, qorxmayın. Deməli, üç bucaq bir yer var. İçəri şəhər metrosunu oxşuyur. Adamlar həmin yerə bunu görmək üçün gedirlər. Onu mühafizə edirlər. Güllə keçirmək şüşənin arxasında saxlayırlar. Özü də çox bahalıdır. Oğurlayıb satsaq, birdən-birə çox varlı ola bilərik. Onu çəkən rəssamın adını Sıbağalar olan cizgi filmində də eşitmək olar. Deyin, görün, mən nədən danışıram? 5 xallıq izahatdan da siz bunu tapa bilməsəz, daha mənim sizə sözüm yox. Bunun gedin əvəl çox. Üç bucaq olursa Bermud ki, triugolnik, piramidalar Yigibit. Bahalıdır, deyir, bahalıdır. Satsan, milyoner olarsan. Mən evi istəyirəm. Bu nə sual? Yəni, mən əvvəldən dediyim o kompas var idi. İndi gəlir bu kompas çıxsa 15 belə deyək də. Filan, sən hər dəqiqə təzə sözlə edirsən. Kompas deyirsən, fotokamera deyirsən. Sizə bir köməkli eləyəcəm. Deməli, bu qadındır. Qadındır. Malikin beyni yandı əməli. Saqqalı var qadın. Yox, bu qadındır. Güllə keçirməz şüşənin arxasında saxlayırlar. Onunla hamı şəkil çəkdir. Üç bucaq bir yerdədir. Bu kartinadır, İtaliyada, hə? Mona Lisa. Mona Lisa. Mona Lisa, Fransada. Bəli, 5 xallınız var. Var, var. 5 xallıq izahatdan tapdığınıza görə, amma bəlkə rəqib komanda 15 xallıq izahatdan tapdı. Bilmək olmaz. Və sizin üçün 15 xallıq izahat olan söz səslənir. Mənə deyiblər, çətin başa sal, amma mən istəyirəm, siz tapasız. Yaxşı-yaxşı qulaq asın. Deməli, bir uşaq doğulur. Bu uşaq balcağından bir az qəribə uşaq olur. Atası ona kompas hədiyə eləyir. O kompasla oynayır, sonra hər şeylə maraqlanır, çoxlu suallar verir. Məktəbə gedmək xoşuna gəlmir. Məktəbə əsgərlik deyir, müəllimlərə komandir. Dərslərini yaxşı oxuyur, 5 alır. Bu qədər bəsdir, hələ tapın görün. Yəni, kömək edə bilərsiniz, istəsə sürəyiniz istəyirsə ki, qəqib komanda 15 xal qazansın. Təkər sualı şeydir. Malik tapın cavabı. Siz eşitdiklərinizi özünüz xatırlayıb analiz eləyə bilərsiniz öz aranızda. Bir uşaq doğulur. Bir uşaq doğulur dedir, olur. Bəli, bəli, bir uşaq olur, həm də doğulur, yəni doğulur ki, uşaq olur da. Atası buna kompas hədiyidir. Atası buna kompas hədiyidir. Məktəbə getməyi sevmir. Amma yaxşı olur. Evakuator sürməyi xoşlayır.
traktor. Bir variant səsləndirin, əgər düzgün olmasa variant keçək. Məktəbə əskərlik deyir, müəllimlərə komandir. Birləşdirsəm tapa bilərəm, bu çox çətindir. Məktəbə əskərlik deyil, müəllimlərə komandir deyir. Yaxşı oxuyur əlaçıda, amma məktəbə getməyi sevmir. Bəlkə Buratinadır? Yox, Buratina deyil və biz keçirik 10 xallıq izahata. Zahat biraz asan olacaq. Tapa bilərsiniz. Deməli, uşaq olanda çox gec danışmaya başlayıb. Çox məşhurdur, hamı onu tanıyır. Dahi deyiləndə o ağla gəlir. Çoxlu vacib kəşflər, ixtiralar eləyib. Məşhur bir mükafat var, onu da alıb. Elədiyi bir şey var ki, ona görə sonradan çox peşman olur. Amma səhvini düzəldə bilmir. Deyir ki, bilsəydim belə olacaq, alim yox, dəmirçi olardım. Sizcə o kimdir? Sizə ən yaxşı köməyi Əli Yunus elədi. Dedi artıq nədir o, yəni kimdir? Alimdir, bilsəydim alim. Nə bilim, nələrsə ixtira edib, sonra etdiyi bir şeydən çox peşman olub, amma geri döndür, qaytara bilməyib. Bəli. Tesladır bəlkə. Yox, bütün variantları səsləndirməmişdən öncə mən istəyirəm ki, keçək biz 5 xallıq izahata. 5 xallıq izahata qulaq asaq. Mən əminəm ki, tapacaqsınız 5 xallıq izahatdan. Mənə dedilər ki, elə izah elə ki, heç olmasa 5 xal qazana bilsinlər. Ona görə də hər şeyi deyəcəm ki, tapa biləsiniz. Deməli, bu adam kainatın sirrini tapmağa çalışan alimdir. Fizikanı, riyaziyyatı çox yaxşı bilir. Bilirsiniz, hansı alim başına alma düşən var idi ha. Bax, o yox, o biri. Alman olan. Bığı da olub, şəkili də var. Başında oturub, dilini çıxarıb gülür. Daha şəkilin də haralı olduğunda dedim, taparsak. Uşağı bir o axıra kimi qulaq asmırsınız ki, nədir? Deyir ki, başına alma düşən var, o deyil, o birisi. Öldürmüşlər məni ki, başına Newtondur da, Newton. Mən onu emin edir, nəsə samıram, ikinci don deyil. Mən Nobel dedim, Napoleon dedim. Hədə hə, hamısın dedik, Einsteindən başqa hamısın dedik. O məşhur şəkilindən bildi sən, dilini çıxartmaq. İzahat turunda hər iki komanda 5 xal qazandı. Beləliklə, sizin komandanın 15 xalı, sizin komandanın isə hesabında 5 xal var. Təbrik edirik, sizi alqışlaya bilərsiniz bir-birinizi. Biz baxı deyilik. Keçirik oyunun ən rəngarəng turu söz oyununa. Nəyə görə ən rəngarəng? Çünki burada uşaqlar olacaq. Uşaqların da olduğu yer həm əyləncəli olur, həm rəngarəng olur, həm də əhval-ruhiyyə yüksək olur onlar olduğu yerdə. Və bu anda, bu dəqiqədə uşaqları dəvət edirik. Alqışlar da gəlsin uşaqlar. Gəlin. Gəl, gəl, gəl. Ay, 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 ay. Ay, Allah. Ay, yiyim səni. Geç. Gəl, gəl, gəl. Hoppa, mən qaldım, vurmadım. Ay, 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 olar səhəfim mən? Olar? Ay, salam, ay Allah qarşı. Uşaqlar artıq öz yerlərini aldılar, özləri necə hiss edir? Leyla, yaxşısan? Leyla üzümə baxmır, amma belə deyir, yaxşıyam. Seyva, bəs sən necə, yaxşısan? İstəyirəm sizin haqqınıza qısa bir məlumat verim. Uşaqlar sizi tanısınlar, böyük uşaqlar. Bilsinlər siz kimsiniz, nə olmaq istəyirsiniz. Uşaqlar haqqında məlumat verəcəm. Bu balaca qızımızın adı Sevdadır. 6 yaşı var. Arzusu müəllim olmaqdır. Dəbli, rəngli geyinməyi sevir. Paltarlarını isə özü seçir. Ən sevdiyi cizgi film Anna və Elsa-dır. Düz dedim sənin haqqında məlumatları. Sonra Toğrul haqqında məlumat verim. Toğrulun 8 yaşı var, arzusu youtuber olmaqdır. Ev heyvanlarını sevir, cizgi film qəhrəmanlarını isə Batman-i bəyənir. Leylanın isə 8 yaşı var, polis olmaq istəyir Leyla qızımız. Hal-hazırda gimnastika ilə, rəsm çəkməyinə və rəqslə məşğuldur. Cizgi film qəhrəmanlarına isə uğur böcəyini sevir. Bunlar bizim uşaqlarımızdır. İndi siz bu uşaqlara sözlə izah eləməlisiniz. Uşaq dilində bayaq başa düşməyi bacarmağa çalışırdınız. İndi isə uşaq dilində danışmalısınız. İndi hansı komanda birinci başlayacaq onu müəyyənləşdirək. Çünki ikinci turda... Başlama haqqınızı böyüməm, niyyətlə deyər komanda yoxdur xanım.
Gəlin bir balaca oyun oynayaq aranızda. Çox sevirik, buyurun. Fira, Pərvin, bir balaca oyun oynayaq. Qərarlaşdıraq. Azdan, çoxdan? Çoxdan. Çoxdan. Bir balaca oyun. Cığallıq eləməyin. 3 onda, 1 onda. Çoxdan başlayırdıq. 1, 2, 3, 4. Siz başlayırsınız, sən başlayırsın. Fira, amma hara başlayırsan? Bir turun izahatına qulaq as, gör söhbət nədən gedir, nə etməlisən, nə eləməməlisən və ən əsası, qalib gəldiyin zaman nə qədər xal qazanacaqsan. Üçüncü turun izahatına hər halda yenə bir də qulaq asa. Meyvədir, yumrudur, qırmızı da olur, çağı da olur, yaşıl da olur. Ən çox qubada yeç. Amma düz tapdın. Bax, indi belə bir oyun oynayacaq. Amma siz belə sözlər bizə izah edəcəksiniz. Çox əzəndir, bacararsınız. Kim çox söz tapsa, 20 xal qazanacaq. Bərabər olsa, xallar yar bölünəcək. Bəli, bərabər olsa, xallar yarı bölünəcək. Bu şərtləri də nəzərə alın və Fira xanım. Getdim Fira. Sizdən Fira izah edəcək. Malik, bəs sən... Mən də çıxmıram. Yox, uşaq dilini bilmirsən. Niyə belə Fira verdin qabağa? İndi Fira da... Malik pas-pas deyəcək də. Fira qadındır. Mən pas sözünə cavab deyəm. Mən pas sözünə baxıram. Fira, deməli 90 saniyə vaxtım var. Sözləri sənə təqdim elədiyim anından etibarən vaxt başlayacaq. Əllərdən istifadə eləmirik? Yox, qətiyyən. Heç bir jestlərdən, heç bir əl-qol hərəkətlərdən istifadə eləmək olmaz. Komanda yoldaşlarını, digər komanda üzvləri nəzarət eləyə bilərsiniz. Əminəm, elə nəzarət eləyəcəklə, gələ nəzarət. Eləsələr gəlməzlər. Ciddi nəzarət olacaq, ciddi. Hazırsan, Fira? Düşməni axtarmaq lazım deyilim. Bax, getdi. Ayın günləri gəlir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. O nədir? Bunu o bilməyəcək. Pas deyil keçə bilər. Aha, evdə yaşayırsan, binada yaşayırsan, birincidən keçirsən ikinciyə, ikincidən üçüncüyə, liftə basıb daxil olsa. O nədir? Aferin. Demək, mamalarımız evdə, analarımız evdə bişirir. Meyvəni atır onun içinə. İçirik biz, datdı-datdı. O nədir? Evdə pişirir ana, yəngi yayda pişirir. Meyvələri yığır, ciyələyi falan qoyur bir balonun içində. Nədir onun içində, balonun içində? Nədir o? Datdı içirsən, ni səndə? Kompot. Aferin. Gəldik. Bakı nədir? Bakı şəhəri. Aferin. Valideynlərimiz bizi hara aparır xəstələnəndə biz? Həkimlər harada işləyir? Hara gəlirsə, iğnə vurdurmağa hara aparır səni? Həkimin yanına, həkim harada işləyir? Azərbaycanca? Qəbul olunur, qəbul olunur. Uşaqlar verdiyi cavablar qəbul olunur. Oy, bunu bilməyəcək. Harada üzürük biz, üzürük. Sonra evdə olur. Bağlı olur, dəniz deyil. Dördkincə olur, girirsən, içində üzürsən, sürüşkənləri də var, akvaparkı da var, sürüşüb içində düşürsən. Yox, nəyin içində üzürsən, nəyin içində üzürsən? Dənizdən başqa nədə üzmək olar? O su nəyin içindədir? Necə, necə, cəkbuz yox, sonra keç, sonra əyləncəyə gəlsən, istirahat mərkəzlərinə gedirsən, mərkəzlərə gəlsən, sürüşkən də olur, içində sürüşüb düşə bilirsən, nəyə onun içində? Dairənin içində gəlsən, akvaparkda olur, yox olar. Sən harada səhv elədin, ay Fira? Sən ev deyən kimi uşağın beyni yandı. O hovuz demək istəyirdi. Demək istəyirdi hovuz, amma sən ev deyən kimi görsən cəkuzi dedi. Nə çox deyək söz izah elədin, nə də az. Yəni, pis deyildi, qənaət bəxş idi. Amma indi Pərvin hazırlanıb startdadır. Həyəcanlıdır. Çinə, vəzifəni ötürdün Pərvinə. Bəli, xanımlar, mən dəstək olacağım. Tamamilə etibar elədin. Tam, arxayın, 100%. Tam, arxayın. Pərvin, 90 saniyə vaxtın var. Hazırsan? Vaxt getdi. Aha, getdi. Biz evdə olanda bizə çoxlu adamlar gələr. Onlar kim olur? Qonaq. Malacət. Üstümə geyindiyim nədir? Paltar. Malacət. Ən çox... Nəyi, hansı yeməyə xoşdursan? Amma yemək yox, ağacdan dərilir. Alma. O nədir, o nədir? Meyvə. Malacət. Məktəbdə müəllimə sənə deyir ki, çıx, nəsə de. Müəllimə sənə tapşırıq verir, əzbərlə. Bu nə ola bilər? Kitabda da olur, oxuyursan, əzbərləyirsən. Dalşı. Pas. Biz harada yaşayırıq? Evdə. Yox. Yaşadığımız yerin adı nədir? Hamımız orada yaşıb, bütün insanlar. Yox, pas. Biri var aparatla çəkirsən, biri də var əllə çəkirsən.
Əllə çəkənin adı nədir? Quşqa. Yox, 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 insan. Əllə çəkənin adı nədir? Pas, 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 pas. Bilmədim. Pas deyə bilərsən, pas deyə bilərsən. Biri var əl, biri də nə var? Əlin yekəsi, uzunu. Bizdə var indi. Əlimdə nə tutmuşam indi? Kart. Nə tutmuşam? Nəsə, pas. Şirindir, xoşumuza gəlir, hamımız xoşlayırıq. Mama gil alır bizə. Şirindir. Şirin. Alır. Konfet. Səbri çatmadı. Təşəkkürümüzü bilir. Mən neyini içirsən? Toru, xoşma gəlmədi çahatı Pərvini. Üç dənə. Yox. Bizdən çox oldu, bizdən çox oldu. İndi hesablayacaq da rahat olur. Zəhmət olmasa əyləşə bilərsən yerinə. Deməli, Pərvin, nə az, nə çox. Düz, üç sözü doğru düzgün izah eləyə bildi uşaqlara. Yabır olduq. Mənə də çox gəldi. Kira isə... Mənə də çox gəldi nəsə. İzah eləyi tapa bilmirdi uşaqlar. Kira isə... Ya 4 idi, ya 5 idi. 4 söz. 4 söz. Hovuz olsa hovuz 5 olacaqdı. Bəli. Beləliklə, bu oyunda, söz oyununda sizin komandanın hesabına 20 xal əlavə olundu. Təbrik edirik sizi. Keçirik biz hal-hazırda 4-cü tura. 4-cü turumuz çox maraqlı, əyləncəli. Xüsusən uşaqların əyləndiyi bir turdur. İlk olaraq izahata qulaq asaq, daha sonra oyunu oynayaq. Amma yaxşı baş salırdım. Böyüklərin söhbətinə qulaq asmaq olmaz. Ona görə biz bu turda mahnı dinləyirik. Kəmalə, siz uşaq olsaydınız başlanğıcda sual verəcək. Məsələn, siz uşaq olsaydınız, dənizə gedəndə özünüzlə nə apıraqdınız? Siz üç variant yazacaqsınız. Sonra biz qulaqlıqlar çıxarıb, həmin suala öz cavablarımızı verəcək. Verdiyiniz cavablardan üçü bizim cavablarla eyni olarsa, 30 xal. İkisi eyni olarsa, 20 xal. Biri eyni olarsa, 10 xal qazanacaqsınız. Hazırsınız? Kəmalə, başla! İzahata qulaq asdınız. Hər şey aydındır. Bəli. 30 xal qazanmaq imkanınız var. Opa. Hesabı ən azından bərabərləşdirə bilərsiniz. Amma bir şərtlə uşaqların verə biləcəyi cavabları təxmin eləyəcəksiniz, uşaq kimi düşünəcəksiniz, uşaq kimi cavab verəcəksiniz suallara. Amma hal-hazırda bizim uşaqlar bizi eşitməyəcəklər. Çünki bəzi söhbətlərə qulaq asmaq olmaz. Hə, uşaqlar, taxın qulaqlıqları. Artıq bizi eşitmirlər, öz aləmlərində, öz dünyalarında mahnıya qulaq asırlar. Amma siz məni yaxşı-yaxşı eşitməlisiniz. Çünki sizə sual verəcəm, siz də elə cavab verməlisiniz ki, cavablarınız üst-üstə düşsün. İlk olaraq sizdən başlayacaq. Çünki qalib siz gəldiniz ötən turda. Sualı səsləndirirəm. Evimizə yaxın olmasını istədiyimiz yerlər. Evimizə yaxın olmasını istədiyimiz yerlər. Uşaq oy meydançası ola bilər, düzdür mü? Zapar. Market ola bilər, mənim filan ürəyə gedir market. Çünki bir düşündən marketdən nəsə alış-veriş eləsinlər. Sonra uşaqlar nə xoşlayır? Kaçel, dəniz, dəniz. Dəniz. Hovuz olan yer ola bilər. Dəniz. Əminəm ki, geyim mağazası olmayan. Oyuncaq mağazası. Oyuncaq mağazası ola bilər. Evimiz hara yaxın olsun istəyirik. Dənizə. Bəlkə yolla falan gedirlərsə, hə, onda avtobus dayanacağı ola bilər. İndi bilmirsək, sən uşaqlar maşınla gedirlər, yoxsa daim ictimai nəqliyyatla gedirlər? Yox, sən çox getdin, nə dərin? Biz uşaqlara yaxın olsun. Dəniz xoşlayırlar, sonra nəsə, bulvar xoşlayırlar. Market bilmirəm. İndiki uşaqlar da nəzərə alın. Üçün yerdə, yəni tez oyuncaq ala biləcək, qida ala biləcək, şiniyyat ala biləcək. Meydançası, nə bilim? Park. Park, zapark. Belə şeylər. Məsələn, uşaq oyuncaqları ala biləcək, market ola bilər. Hansı market kəm, qida, şiriniyyat ala bilər. Əyləncə mərkəzi, park, mağaza. Əyləncə mərkəzi, park, hamısı bir yerdədir. Hə, mağaza. Mağaza, yəni qida, şiriniyyat, oyuncaq falan mağazası ola bilər. Mağaza. Üçüncü gəl, başqa bir şey fikirləşir ki, uşaqlarımız bizim nə istəyir? Doğru nə istəyir? Marojuna dükanı, nə bilim. Marojun tükanı var da, zeyin market bölümündədir. Həyatından bezdirdim marketin içindədir o. Nəsə, başqa bir şey. Dəniz dirəm, düsən yox.
Dostlarının evi ola bilər mi? Malik yenə evə istəyir. Evimizi istəyirəm. Evimin yaxınlığında nə olsun? Nə olsun? Sən nə istəyərsən uşaq olanda? Evin yaxınlığında nə olsun? Dəniz. Dəniz. Seçək dənizi. Pas, Malik, pas. Deməli, dəniz, mağaza, park. Qəbul olunmayacaq. İndi həmin sualları uşaqlara verəcəm. Mən deyərim qohumların evi falan. Seva, çıxart qulaqlığı, çıxart. Hə, çıxart onu. Sizə bir sual verəcəm. İlk olaraq başlayaq Leyladan. Leyla, evimizə yaxın olmasını istədiyimiz yerlər. Bax, haranın sizin evə yaxın olmasını istəyərdin? Park. Nə? Park. Park. Hə, əyləmi. Niyə görə parkın yaxın olmalını istəyirsən? Çünki ailəli olan valideynlər, belə uşaqları olan ailələr gedir orada uşaqlarına əylənirlər. Orada məsəl üçün əyləncə mərkəzi kimi də orada hamı əylənir. Hə, yəni evə yaxın olsa daha yaxşı olar deyirsən park, əyləncə mərkəzi. Bəli. İkinci, bingo. Toğrula verirəm sualı. Toğrul, bəs səncə evə nə yaxın olmalıdır? Nə evimizin yaxınında olsa bizə rahat olar? Məktəb. Məktəb. Variantlarda var idi amma. Variantlarda var idi amma. Niyə məktəb, ay Toğrul? Çünki getmək olar tez dərs eləmək. Vaxt itkisi olmaz sənə, tez gəlib gələrsən məktəbə. Aydındır. Bəs Sevda, səncə evimiz hara yaxın olsa daha yaxşı olar? Bakı şəhəri. Hara, hara? Ağlımıza gələrdi heç. Bakı şəhəri. Təşəkkür edir uşaqlar, çox sağ olun. Yenidən qulaqlılar taxa bilərsiniz. Çox sağ olun. Kömək eləyim sənə, Sevda. Gəl, gəl kömək eləyim. Ay, sağ ol. İndi bizə eşitmirlər. Sualı sizin üçün səsləndirirəm. Sizin sualınız başqa olacaq. Və maraqlı sualdır. Adamların xoşuna gəlməyən suallar. Uşaqlara aid. Yaxşı oxuyursan mı, yoxsa necə oxuyursan? Məktəbə gedirsən. Necə oxuyursan ola bilər. Adın nədir, sən çox yerlər sual. Biraz daha rahat, yüngül sual olsun. İndi fikirləşin, qərarlaşın. Üç variant təqdim edin. Çox asandır əslində. Ən qıcıqlandırıcı sual. İndiki uşaqlar uşaq kimi də fikirləşmək. Qıcıqlandırıcı sual. Qıcıqlandırıcı, xoşuna gəlməyən, bezdirən, çox tez-tez verir. Yəni, xoşlanmadığınız suallar. Gə bir olsun. İndiki uşaqlar ancaq uşaq kimi də fikirləşmələr, onu da nəzərə alın. Mədəni gündəliyə sualda, etapda da axşam sualda. Oxumaqla bağlı. Yaxşı oxuyursan, məktəbə yaxşı oxuyursan. Məktəblə, oxumaqla bağlı olsun. Hə, oxumaqla bağlı, dərslə bağlı ola bilər. Biri oyla bağlı olsun, biri... Neçə yaşım var? Hamı uşağa eyni sual verir. Birini böyüklərə aid fikirləşmək lazımdır. Nani bu basma oymaq fikir. Onlar öz cavablar olacaq. İndiki real cavabın bu dəqiqə. Sən uşaq olanda səndən neçə yaşın olduğunu soruşanda əsəbləşirdin, xoşba gəlmirdi. Mən bezirdim şərtən. Eyni sualı yol verməyə. Variantlarınız var, kömək eləmək istəyirsiniz komanda yoldaşı. Hüküm eləyək. Hüküm eləyək. Variantlarımız var, amma kömək eləmək istəmirik. Alqışlayanda heç bizə baxmırlar. Papa harada işləyir. Mama harada işləyir. Amma variantlarımız var. Mama, papa harada işləyirlər, bezdirir, sual. Biri mama, papa harada işləyir söhbət olsun. Mama, papa harada işləyir. Biri məktəblə bağlı sual olsun. Necə oxuyursan falan filan. Dərslə bağlı. Birini də... Birini uşaqlara baxaq. Ən xoşuna gəlməyən sual. Bu deyəcək necə yaşım var 100%. Məsəl üçün də. Adın nədir? Bu Əmirzad ola bilər, məsələn. Yox, ancaq sual. Xoşa gəlməyən sual. Telefonla bağlı, oyunla bağlı nəsə eləmək demək olardı. Prosto ucuz sual lazımdır da burada. Niyə, vatozdur bunda. Bax, səndən özündən sual verək. Səni ən çox qıcıqlandıran, ən çox xoşa gəlməyən. Mən hər şey qıcıqlandıram. Buna sual verməsən də. Suallar mənə qıcıqlandırır, hə? Mənə sual verməsən də qıcıqlandır. Bax da, indi bax. Özündən də götür, ətrafındakı insanlardan da götür. Xanımlardan, bəylərdən soruşulan. Üç variant sizdən artıq. Allah, Allah. Üç variant, Allah. O variantı biz seçmişik. Baba, mama harada işləyir? Yoxsa baba, mama haradadır? Yoxsa harada işləyir? Ya şəxsi suallar, aha. Hə, hə. Sonra... Baba, mama harada işləyir? Nədir? Ailədən suallar. Hə, də, hə. Ailənə bağlı şəxsi suallar. Dərslə bağlı. Bir dənə sizin, bir dənə mənim şeylə də, köməli ilə də ikisini mən tapmışam. Biri məktəb dərslə bağlı. Məktəb, hə, oxumaq. Necə oxuyursan? Hə, dərsləri necə gedir?
Aha. Adın, bir dənəsi qaldı. Bir dənəsinə deyin. Ən təfələn sualı cavab olmalıdır bu axınca. Nə vaxt yatırsan, niyə yatmırsan? Niyə yatmırsan? Uşaqlar, haradan gəlirsən? Dəqiqləşdirin, məktəbdə neçə alırsan? Qiymətlə bağlı suallar, ata-ana, ailənlə bağlı suallar və yatmaqla. Niyə yatmırsan, nə vaxt yatırsan? Uşaqlar, çıxardın. Toğrul, çıxart. Ay, sağ ol, çıxart. Qulaqlığı çıxart. Və sizə sual verəcəm. İlk olaraq başlayaq Toğruldan. Toğrul, adamların xoşuna gəlməyən suallar. Səncə, bax, hansı sual adamların xoşuna gəlmir? Verəndə əsəbləşirlər, qıcıqlanırlar ki, bu nə sual deyə mənə verdin? Kilo. Nə? Kilo soruşanda. Neçə kilosan, onu soruşurlar. Özü də buçmamışaq. Seyda, bəs sən, hansı sualı eşitəndə sənə xoşuna gəlmir? Deyirsən ki, bu nə sual deyə mənə verirsiniz? Bezdirir səni həmin sual. Nə ilə bağlı sual verəndə sənə xoşuna gəlmir? Bugün nə çağırmısan? Bugün neçə almışsan? Hə, dərslə bağlı suallar. Dərsləri necə oxumusan? Dərsləri necə? Aydındır. Sevdanın da bu suallar xoşuna gəlmir. Nəzərə alın. Bir də soruşmayın Sevdadan ki, bugün neçə almışsan? Eşitdiniz? Və Leyla. Mənim xoşuma gəlməyən suallar şəxs suallardır. Məsələn? Evdə olan söhbəti, məsəl üçün, hara gedirsən, hansı məktəbdə oxuyursan. Dedim də sənə. Aha. Sonra, məsəl üçün, evin haradadır, belə hara gedirsən, elə sözlər. Şəxsi suallar, evdən, ailədən verilən suallar. Bəli. Başqa hansı suallar, atadan, anadan sual verirlər o barədə sənə? Bəli. Hə. Bunu qəbul eləmək olar əslində, şəxsi suallar yəni. Şəxsi, amma uşağın ki, də dərslə bağlı olur. Dərslə bağlı da qəbul olunur. Bir dənə kiloda. Amma iki dənəsi bizdə düzdür. Bəli, iki cavabınız, iki variantınız qəbul olunur. Təbrik edirik sizi. Sizə isə bir variant qəbul olunur, amma xalları birazdan deyəcək kim nə qədər xal qazanıb. İndi isə uşaqlara təşəkkür eləmək istəyirik. Çox sağ olun uşaqlar, gəldiyinizə görə əziyyət çəkdiniz, təşrif buyurdunuz, studiyamızı gözəlləşdirdiniz. Çox sağ olun, yenə gəlin. Amma sizi hədiyəsiz yola salmayacaq, hədiyələriniz var. Uşaqlar, hədiyələrinizi aldınız, təşəkkürümüzü etdik sizə. Çox sağ olun gəldiyinizə görə. Kinderlənddə olan biletlərdə ürəyiniz istəyən dostunuzla, tanışınızla gedib əylənə bilərsiniz. Yaxşı Kinderlənddə. Öpürük sizi. Çox sağ olun. Bay bay. Sağ olun. Gəldik, çatdıq verilişin sonuna. Təşəkkürümüzü bildiririk, amma ilk olaraq sizin xallarınızı açıqlayaq. Dördüncü turda bir cavab üst-üstə düşdüyünə görə, uşaqların verdiyi cavabla üst-üstə düşdüyünə görə sizin hesabınıza 10 xal əlavə olunur. 45 xalınız var hesabda, ümumilikdə. Sizin isə hesabınıza 20 xal əlavə olunur. Niyə onlarda 45 olur ki? Çünki onların artıq 35 xalları var idi hesablarında. Bəli. Üçüncü turda 20 xal qazanmışlar artıq. Ona görə 45 xalları oldu. Sizin isə 25. Bəli, 25 xalınız oldu. Təbrik edirik sizi, çox sağ olun. Əsas odur ki, iştirakdir. Fərqi yoxdur. Yəni, burada qalib, məqlub. Əlbəttə. Biz qalib olmağı sevirik həmişə. Hər halda 45, bir də 25 çox. Dilimin deyici saxlamırsan. Ha, deyirəm ki, qalib, məqlub fərqi yoxdur. Niyə indi qalib olanlar deməkdir? Sən həyata yox, bu verilişə 2-1 öndə gəlmişsən. Çünki anasan, takışda mənim əsəblərimin oynamaq. Təşəkkür edirik, çox sağ olun gəldiyinizə görə. Minnətdarıq hər birinizə. Ən əsas odur ki, istənilən yaşda oyun oynamağı bacarasan və içindəki, daxilindəki uşağı yaddan çıxartmayasan, unutmayasan. Siz də maşallah, heç biriniz həmin uşağı yaddan çıxartmamışsınız. Yaxşı baxırsınız uşağa. Çox sağ olun gəldiyinizə görə və əziz tamaşaçılar, siz sağ olun bizə baxdığınıza görə. Ümid edir ki, maraqlı bir veriliş sizə təqdim eləyə bildik. Gələn buraxılışlarda görüşərik. Hələlik.